Ermənistanın İstintaq Komitəsi Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi 19-20 sentyabr tarixli antiterror tədbirləri zamanı itkin düşənlərin sayını açıqlayıb. Ermənistan kütləvi informasiya vasitələrində verilən xəbərə görə İstintaq Komitəsinin məlumatına əsasən antiterror tədbirlərindən sonra təxminən 30 hərbiçi və 12 mülki şəxs itkin düşmüş hesab olunur. Xatırladaq ki, bundan öncə açıqlanan məlumatda antiterror tədbirləri nəticəsində 200-dən çox separatçı hərbiçinin öldüyü bildirilmişdi.